Bakıda 1981-ci il təvəllüdlü İsmail sevgilisinin az yaşlı qızı 2013-cü il təvəllüdlü Leyla'ya təcavüz edib. İsmail 2022-ci il fevralın sonlarında qeyri-rəsmi ər-arvad münasibətlərində olduğu Nazilə ilə birlikdə yaşadığı evdə onun əvvəlki nikahından olan qız övladı Leyla'nın köməksi vəziyyətindən istifadə edərək ona qarşı əxlaqsız, seksual xarakterli hərəkətlər edib. Bundan başqa İsmail təkrarən 2022-ci ilin martında Novruz bayramı ərəfəsində yenə də az yaşlı qıza qarşı seksual xarakterli hərəkətlər göstərib. İstintaq orqan tərəfindən İsmailin barəsində Cinayət Məcəlləsinin 150.3.3-cü 14 yaşına çatmayan şəxs barəsində seksual xarakterli zorakılıq hərəkətləri törətmək maddəsi ilə ittiham elan olunub. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən İsmail ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, zərər çəkmiş Leylanın anası Nazilə ilə Buzovna qəsəbəsində dönərxanalardan birində işləyərkən tanış olub. Təxminən 5 il olar ki, Nazilə və onun az yaşlı qızı Leyla ilə birlikdə Bakı şəhərində müxtəlif ünvanlarda kirayədə yaşamışam. Aramızda hər hansı münaqişə olmayıb. 2022-ci ilin mayında Nazilə məni nə qədər yaşadığı evə dəvət etsə də, mənim imkanım olmadığına və yolun uzunluğuna görə həmin evə getməmişəm. Təqsirləndirilən şəxs qeyd edib ki, 2022-ci il mayın 23-də mobil telefonuna zəng gəldiyini görüb. Telefona cavab verdikdə zəng edənin Nazilənin qızı Leyla olduğunu bilib. Leyla mənə anası Nazilənin dərmanlar içərək hamama girdiyini, cavab vermədiyini dedi. Mən də evimdə olan 95 manat pul götürüb Nazilə gilinin yaşadığı evə getdim. Daha sonra zəng edəndə Leyla telefonu anasına verdi. Nazilə qızı Leylanın ac olduğunu, məktəbə getmək üçün pulu olmadığını dedi. Mən də 45 manatlıq ərzaq alaraq Nazilə evinə yollandım. Yemək yedikdən sonra gecəni həmin evdə keçirdim. İsmailin ifadəsinə görə səhəri gün saat 10 radələrində Leyla onu yuxudan oyadıb, telefonda oyun oynamaq üçün kodu açmasını istəyib. Mən telefonu açmaq istəyəndə Nazilə telefonun kodunu dəyişdiyini bildirdi. Bunun səbəbini Nazilədən soruşdum. O, səbəb demədən telefonu divara vuraraq sındırdı. Nazilənin bu hərəkəti xətrimə dəydi. Evdən çıxaraq getdim. Telefonu aparıb təmirə verəndə Nazilə ilə olan bütün yazışmaların silindiyini gördüm. Həmçinin Nazilə'yə mesaj yazdım. Nazilə mesaj yazmamağımı, yalnız zəng etməyimi istədim. Təqsirləndirilən şəxs qeyd edib ki, mayın 25-də Nazilənin doğum günü olub. Dedi ki, axşam saat 23:00-dan sonra onlara gedim. Həmin gün gecə saat 12-ə qalmış Nazilə getdim. Onun bir avtomobilə əyləşərək getdiyini gördüm. Zəng edəndə mənə kobud sözlər deyərək onu narahat etməməmi istədi. Gecə saat 5-ə işləmiş Nazilə zəng edərək danışmaq istədi. Lakin konturum olmadığını deyib telefonu söndürdüm və yatdım. Səhər yuxudan uyandıqda anam mənə polis bölməsinə dəvət edildiklərini söylədi. Bölmədə polis əməkdaşı Nazilə'yə zəng etdi və mənim bölmədə olduğumu dedi. Nazilə'ni bir daha narahat etməyəcəyimlə bağlı ərizə yazdım və polis bölməsindən çıxdım. İsmail bildirib ki, daha sonra Nazilə'yə zəng edərək ondan nə üçün polisə şikayət etməsini soruşub və avtobusa minib evinə yollanmaq istəyən zaman yenidən polis bölməsinə çağırılaraq həbs olunub. Mən zərər çəkmiş Leyla'ya qarşı hər hansı seksual xarakterli zorakılıq hərəkətləri etməmişəm. İbtidai istintaq zamanı Pirallah rayon polis şöbəsində əməkdaşlar tərəfindən fiziki zorakılığa, işkəncələrə məruz qalmışam. Bu səbəbdən sərbəst ifadə verə bilməmişəm. Bir daha bildirirəm ki, az yaşlı Leyla'ya qarşı seksual xarakterli zorakılıq hərəkətləri etməmişəm. İş üzrə zərər çəkmiş Leylanın sözlərinə görə hazırda Zirə qəsəbəsində yerləşən 241 saylı orta məktəbin şagirdidir. Anam Nazilə təxminən 4-5 il bundan qabaq adı İsmail olan İsi dediyim şəxslə tanış olub. Bundan sonra anamla İsmail birlikdə yaşamağa başlayıblar. Əvvəllər İsmailə əmi deyə müraciət eləmişəm. Sonralar isə məndən ata deyə müraciət etməyimi istədi. Həmçinin mənə qızım deyəcəyini bildirdi. Mən də bundan sonra İsmail'a ata deyə müraciət etməyə başladım. İsmail mənə qarşı həmişə yaxşı münasibətdə olub, mənə oyuncaqlar alıb, məni mağazaya apararaq istədiklərimi alıb, məktəbə aparıb gətirib. Biz əvvəl Mərdəkən qəsəbəsində yaşamışıq, sonradan Pirallah qəsəbəsində köçmüşük, həmin yerdə də kirayədə yaşamışıq. Zərər çəkmiş qeyd edib ki, 2022-ci il fevralın sonlarında həmin evdə tək olarkən İsmail ora gəlib. İsmail divanda uzanaraq mobil telefonu ilə TikToka baxmağa başladı. Mən isə oyuncaqlarımla oynayırdım.
Daha sonra oyuncaqlarımı yığışdıraraq İsmailin yanına getdim. Onun yanında TikTok'a baxmağa başladım. Sonra İsmail telefonu zarətkaya qoydu. Bir müddət sonra ondan telefonla oynamaq üçün icazə istədim. İsmail isə mənə "Ov xala, sonra" dedi. Bunu deyərkən İsmail əli ilə ayıb yerini göstərdi. Bunu etmək istəməsəm də əlimdən tutaraq ayıb yerini apardı. Həmin vaxt İsmail artıq şalvarını aşağı indirdi. Bundan sonra məni əxlaqsız hərəkətlər etməyə məcbur etdi. Zərər çəkmiş deyib ki, daha sonra 2022-ci ilin martında Novruz bayramı ərəfəsində Pirallahıda kirayə yaşadıqları mənzildə evdə tək olarkən İsmail onlara gəlib. Anamın harada olduğunu soruşdu. Mən də zirəyə getdiyini dedim. İsmail kresloda oturaraq telefonla oynamağa başladı. Mən də oynamaq istədiyimi bildirdim. Bu zaman məni hamama apardı. Bir müddət orada mənə qarşı iyrənc hərəkətlər etdi. Daha sonra otağa gəldi. Bundan sonra İsmail mənə telefonla oynamağa icazə verdi. Bu barədə anana nəsə desən, ananın yatdığı yerdə başını kəsəcəm dedi. Həmçin İsmail mənə anama heç nə deməmək üçün kuklalar aldı. Mən də qorxudan anama heç nə demədim. Zərər çəkmiş bildirib ki, anası Nazilənin ad günündən 2 gün əvvəl İsmail yenə onlara gəlib. Həmin vaxt mən İsmailla otaqda oldum. Anam isə çöldə stəkanları yuyurdu. İsmail məndən anana nəsə demisən deyə soruşdu. Mən də heç bir şey demədiyimi söylədim. Bir neçə gün sonra isə anam dedi ki, evə kamera qoymuşam. Nə olub, hamısını görmüşəm, mənə danış. Mən də İsmailin etdiklərini anama danışdım. İş üzrə ifadə verən zərər çəkmiş şəxsin anası Nazilənin sözlərinə görə İsmailla 4-5 il birlikdə yaşayıb, yaxşı münasibətlər olub. İsmail qızım Leylaya əvvəllər yaxşı münasibət göstərirdi. Onların arasında ata-qız münasibəti olub. Qızımı hər zaman məktəbə aparıb gətirib, dəfələrlə ona alış-veriş edib. Yaşadığım evin həyətində stəkanlar uyuyan zaman İsmailin qızıma "Ov xala, telefonu verim" deməsini eşitdikdən sonra ondan şübhələndim. Qızımı aldadaraq evə kamera yerləşdirdiyimi dedim. İsmailin ona qarşı hər hansı hərəkət edib etməməsini soruşdum. Bu zaman qızım İsmailin ona qarşı seksual xarakterli hərəkətlər etdiyini dedi. Əvvəllər İsmailin hər hansı hərəkətindən şübhələnməmişəm. Qaldığımız evin kirayə pulunu İsmail ödəyib. Aramızda ara sıra məişət problemləri ilə bağlı narazılığımız olsa da ciddi münaqişələrimiz baş verməyib. Mən İsmailin barəsində hər hansı münaqişə ilə bağlı polisə şikayət etməmişəm. İsmailin qadınlara və uşaqlara qarşı hərəkətlərində əvvəllər hər hansı qəribəlik görməmişəm. Qızım həmişə düzgün danışan uşaq olub. İsmailə qarşı hər hansı qərəzi yoxdur. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə İsmail 11 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən olunub. Hökmdən narazı qalan təqsirləndirilən şəxs apellyasiya şikayəti verib. O, işinə düzgün baxılmasını üzərində olan Cinayət Məcəlləsinin 150.3.3-cü maddəsinin götürülməsini istəyib. Şikayət araşdırılması üçün Bakı Apellyasiya Məhkəməsinə təqdim olunub. Apellyasiya şikayətinin dəlillərini araşdıran hakim heyəti sonda qərar elan edib. Məhkəmə təqsirləndirilən şəxsə qarşı verilən ittihamın düzgün olduğunu birinci instansiya məhkəməsində işin obyektiv araşdırılması nəticəsinə gəlib. Bu səbəbdən təqsirləndirilən şəxs tərəfindən verilən şikayət təmin olunmayıb.